Azerbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Hörmətli mərasim iştirakçıları, ilk növbədə xahiş edirəm ki, vətən uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əziz dostlar, bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür. Biz böyük Azərbaycan şairi, dövlət xadimi, Qarabağ xanının vəziri Molla Pənah Vaqifin məqbərəsinin önündə Vaqif Poeziya günlərinin açılışını qeyd edirik. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Vaqifin məqbərəsi bütün digər tarixi abidələrimiz kimi işğal edilmiş torpaqlarda erməni vandalizminə məruz qalmışdır. Bugün isə məqbərə tam bərpa edilib və dünən məqbərənin ikinci açılışı olmuşdur. Bildiyiniz kimi, Molla Pənah Vaqifin məqbərəsinin Şuşada ucaldılması qərarını Ulu Öndər Heydər Əliyev vermişdir. Onun təşəbbüsü ilə 1982-ci ilin yanvarın 14-də burada qarlı, şaxtalı havada bu məqbərənin açılışı olmuşdur. Bu, sıradan olan hadisə deyildi. Çünki o vaxt Şuşa Dağlı Qarabağ Muxtar Vilayətinin bir hissəsi idi və bildiyiniz kimi Uzun illər ermənilər Şuşaya iddia edirdilər. Şuşanı erməni şəhəri kimi qələmə verməyə çalışırdılar, halbuki bunun üçün heç bir tarixi, mədəni əsas yox idi. Və onu da nəzər almalıyıq ki, Molla Pənah Vaqif təkcə şair yox, eyni zamanda Qarabağ xanının vəziri idi və Sovet dövründə, Sovet ideologiyası, Sovet hökumətinin tarixlə bağlı yanaşması belə idi ki, xanlıqlar bir tarixin qara ləkəsi kimi qələmə verilir. Bütün bunlara baxmayaraq, Ulu Öndərin iradəsi və qətiyyəti nəticəsində bu məqbərə ucaldılmışdır və bir daha Şuşanın Azərbaycan şəhəri kimi təsdiqi öz yerini tapmışdır. Əfsuslar olsun ki, Şuşa işğala məruz qalandan sonra bütün tarixi abidələr, mədəni abidələr, o cümlədən Vaqifin məqbərəsi vandallar tərəfindən dağıdılmışdır. Şuşanın işğalı xalqımızın böyük faciəsi. Çünki Şuşa Azərbaycan mədəniyyətinin ocağıdır. Şuşanın Azərbaycan tarixində Çox böyük rəmzi mənası var. Şuşa Qarabağın tacıdır və Şuşanın işğalından sonra digər rayonlar, digər şəhərlər işğala məruz qaldı. Çünki Şuşanın strateji əhmiyyəti əlbəttə ki, bizim üçün itirilmiş oldu. Və düşmən bundan istifadə edərək ondan Bir neçə gün sonra, 92-ci ilin mayında Laçını da işğal etdik. Ondan bir il sonra, 93-cü ilin aprelində Kəlbəcəri işğal etdi və beləliklə Dağlı Qarabağ
Muxtar vilayəti ilə Ermənistan arasında coğrafi bağlantı yaradıldı və bizim məğlubiyyətimizin qaçılmaz olması göz qabağında. Nəzərə alsaq ki, o vaxt Azərbaycanda hərc-mərclik dövrü idi, nizami ordu yox idi, vətəndaş qarşı durması baş vermişdi. Şuşanın itirilməsi digər rayonların itirilməsinə təkan vermişdi. Ancaq biz Azərbaycan xalqı olaraq heç vaxt bu işğalla barışmaq fikrində deyildik. Və dəfələrlə işğal dövründə mən deyirdim ki, biz heç vaxt bu vəziyyətlə barışmayacağıq. Nəyin bahasına olursa olsun, bütün işğal edilmiş torpaqları, o cümlədən Şuşanı işğalçılardan azad edəcəyik. Bildiyiniz kimi danışıqlar prosesi 30 ilə yaxın davam etdi. Bunun heç bir nəticəsi olmadı və indiki hadisələrin gedişatı və 2-ci Qarabağ müharibəsindəki dövr və beynəlxalq güclərin hərəkətləri onu göstərir ki, heç vaxt danışıqlar yolu ilə bu məsələ öz həllini tapa bilməzdi. Çünki bizi, azərbaycanlıları bu vəziyyətlə barışdırmaq istəyirdilər. Bu vəziyyətin, yəni dondurulmuş münaqişəni alternativsiz bir variant kimi təqdim etməyə çalışırdılar. Bizim isə tam başqa fikrimiz var və mən bunu heç vaxt gizlətmirdim. Və deyirdim ki, əgər sülh yolu ilə məsələ öz həllini tapmasa, müharibə yolu ilə biz öz ərazi bütövrümüzü bərpa edəcəyik. Bütün beynəlxalq hüquq norma və prinsiplər bu haqqı bizə tanıyır. BMT-nin nizamnaməsi, BMT Təhlükəsizlik Şurasının qətnamələri, tarixi ədalət bu haqqı bizə verir. Və biz buna nail olduq. Şuşa Azərbaycan şəhəridir. Şuşanın təməlini hamımız yaxşı bilirik. 1752-ci ildə Pənah Ali xan qoymuşdur və gələn il biz Şuşanın 270-ci il dönümünü təntənəli şəkildə qeyd edəcəyik. Və işğala baxmayaraq Şuşa Azərbaycan ruhunu saxlaya bildi. Şuşaya gələn hər bir insan bunu görür. Hətta dağılmış vəziyyətdə, hətta işğal dövründə vandalizmə məruz qalmış şəkildə Şuşa öz ruhunu, öz qamətini saxlaya bildi, əyilmədi, sınmadı, bizi gözləyirdi. Biz gəlməliydik və biz gəldik. Müzəffər xalq kimi gəldik, danışıqlar yolu ilə yox. Ermənistan tərəfindən edilə biləcək hansısa güzəş nəticəsində yox. Döyüş meydanında qan tökərək, şəhidlər verərək, fədakarlıq göstərərək gəldik və öz ərazi bütövlüyümüzü bərpa etdik və milli ləyaqətimizi bərpa etdik. 44 günlük vətən müharibəsi bizim şanlı tariximizdir. Bu tarix əbədi yaşayacaq. Çünki bu qələbə tarixdə bənzəri olmayan qələbədir. Azərbaycan xalqı buna layiq idi və biz qələbə əldə edərək düşməni öz doğma diyarımızdan qovduq, şəhərlərimizi azad etdik, doğma Şuşamızı azad etdik və bugün Şuşa artıq dirçəlir. Və Şuşanın dirçəlməsi üçün əməli praktiki addımlar atılır. Müharibədən sonra mən ilk dəfə Şuşaya bu ilin yanvarın 14-də gəlmişdim. Bu tarix də təsadüfən seçilmədi. Çünki ondan, o tarixdən 39 il əvvəl burada Ulu Öndərin iştirakı ilə Vaqifin məqbərəsi açıldı. Və məhz 14 yanvarda mənim bura gəlməyimin çox böyük rəmzi mənası var idi. Və ilk səfərimdə buraya gəldim və ilk göstərişlərdən biri də o oldu ki, Vaqifin məqbərəsi
bərpa edilsin. Çünkü vandallar bu məqbərəni dağıtmışlar, sökmüşlər. İçərdəki Vaqifin barelyefini sökmüşlər, sinə daşını sökmüşlər. Yani onlara has olan vandalizm törətmişlər. Necə ki bütün başqa azad edilmiş torpaqlarda biz bunun şahidiyik. Və məqbərənin bərpasını Heydər Əliyev fondu öz üzərinə götürdü və bugün biz bu məqbərənin önündə Vaqif Poeziya günlərinə start veririk. Vaqif Poeziya günləri də bərpa edildi. Xarı Bülbül festivalı da bərpa edildi. Bu ilin mayında biz çox böyük coşku ilə bu festivalı keçirdik və bu tarixi bərpa etdik. Şuşanın bərpası ilə bağlı ilk səfərim çərçivəsində bütün lazımı göstərişlər verildi və yanvar ayından bu günə qədər, yəni 7 ay ərzində artıq çox böyük işlər görüldü. Və Şuşaya ikinci, üçüncü dəfə gələnlər bunu görür. Bəli, şəhər hələ ki dağılmış vəziyyətdədir. Çünki ermənilər nə qədər çalışsalar da yenə də Şuşanı erməni şəhəri kimi təqdim edə bilmədi. Və əgər bu erməni şəhəri idisə, niyə belə vəziyyətdədir? Niyə dağılmış vəziyyətdədir? Niyə bir dənədir bina tikilmir? 3-4 erməni məmur villalarından başqa bir dənə də yeni bina tikilmir. Köhnə binalar hamısı dağıdılıb, tarixi binalar dağıdılıb. Şuşanın bərpası 14 yanvardan başlamışdır. Və qısa müddət ərzində böyük işlər görüldü. İlk növbədə yol çəkildi. İndi gəldiyiniz zəfər yolu nə vəziyyətdə idi, biz onu 14 yanvarda gördük. Biz Füzulidən hardası 2.5-3 saata gəldik. Şaxtalı, qarlı hava idi, yol da yox idi, bir cığır idi. Üstü buz, palçıq. İndi isə artıq asfalt yolu tikilib və bu elə zəfər yoludur. Magistral yolda çəkilir. Füzuli şəhərindən tunellər daxil olmaqla magistral yolu tikilir. Daha qısa yol olacaqdır. Şuşanın elektrik təsərrüfatı bərpa edildi. Yüksək gərginlik xətlər Füzulidən gətirildi bura. Yarım stansiya tikildi. Yəni Şuşanı elektriklə təmin etmək başlıca vəzifələrdən biridir. Düşmən Şuşanı tərk edərkən Şuşanın su xətlərini partlatmışdır. Şuşaya suyun verilməsini biz bərpa etdik. İndi iki mənbədən Şuşaya su gəlir. Şuşanın tarixi abidələrinin bərpasına start verildi. Vaqifin məqbərəsi artıq bərpa edildi. Ermənilər tərəfindən dağıdılmış Vaqifin büstü bərpa edildi. Dünən onun ikinci açılışı olmuşdur. Üç məsciddə təmir bərpa işləri gedir. Yuxarı Gövhər ağa məscidinin təmiri demək olar ki, bitmək üzrədir. Saatlı və aşağı Gövhər ağa məscidlərinin təmiri ilə bağlı göstərişlər verildi. Bu məscidlərin təmirini yenə də Heydər Əliyev fondu öz üzərinə götürmüşdür. Natavan bulağı bərpa edildi. İndi su gəlir. Ermənilər 17 bulağın 17-sini də qurutmuşlar. Əgər bu erməni şəhəri idisə, nə üçün siz bu bulaqları qurudursunuz? Ondan sonra Xarı Bülbül oteli istifadə verildi. Və artıq may-iyun aylarında ilk qonaqlarını qəbul etdi. Və digər addımlar atıldı. Ermənilər tərəfindən gülləbaran edilmiş daxi şəxsiyyətlərimizin, Nətavanın, Üzeyir Hacıbəlinin, Bülbülün büstləri gətirildi və mənim tərəfimdən mərkəzi meydanda qoyuldu. Və dünən Şuşanın dirçəlişinin növbəti mərhələsi idi. Qeyd etdiyim kimi, Vaqifin məqbərəsi, Vaqifin büstü yenidən açıldı. Üzeyir Hacıbəlinin abidəsi yenidən qoyuldu. Onu da mənfur düşmən dağıtmışdır. Üzeyir Hacıbəlinin dağılmış evinin bərpası ilə bağlı göstəriş verildi. Dünən Polad Bülbüloğlu ilə və
onun oğlu Bülbül'ün nevesiyle birlikte Bülbül'ün evinin açılışını biz kaydettik. Polat atasının evini berpa etti. Çok güzel müze yaradılmıştır. Dünen Qarabağ oteli esaslı təmirden sonra yeniden qonaqların üzüne öz kapılarını açtı. İşğal dövründə Qarabağ oteli nə gündə idi, onu biz işğaldan sonra görmüşdük. Cəmi iki mərtəbəsi işləyirdi, nə su var idi, nə işıq var idi. Bərbad vəziyyətdə idi, dağılmış vəziyyətdə idi, o kadrlar var. O da bərpa edildi. Və hesab edirəm ki, bu tədbirlərin içində ən önəmlisi yeni yaşayış kompleksinin təməl daşının qoyulmasıdır. Yeni otel 5 ulduzlu otel olacaq. Orada 150 otaq olacaq. Hal-hazırda Şuşada Qarabağ və Xarı Bülbül otellərində 150 otaq mövcuddur. 300 otaq olacaqdır. Böyük konferans zalı, tədbirlər üçün yerlər, 5 ulduzlu otel. Onun da yeri də seçildi mənim tərəfimdən. Həmən yerdə Mənfur Düşmən Dırnaqarası Dağlı Qarabağ Respublikasının qondarma parlament üçün bina inşa edildi. O da bizə sataşmaq idi. Dağlı Qarabağ Respublikası anlayışı yoxdur. Artıq o binanın bünövrəsi qoyulmuşdur və dağ işləri artıq tamamlanmışdır. Mənim göstərişimlə bu şeytan yuvası darmadağın edildi. Və 5 ulduzlu otel gözəl yerdə inşa ediləcək. Və ən önəmli tədbir dünən yeni yaşayış kompleksinin təməl daşının qoyulması idi. Bu yaşayış kompleksi Şuşanın baş planı əsasında inşa ediləcək. Şuşanın baş planı təsdiq edildi və çox müfəssəl və gözəl işlənmiş plandır və birinci mərhələdə orada 25 yaşayış binasının inşası nəzərdə tutulur. 3, 4 və 5 mərtəbəli yaşayış binaları ki, vətəndaşlar artıq Şuşaya qayıtmağa başlasınlar. Və bu kompleks tədbirlər onu göstərir ki, Şuşanın dirçəlməsi sürətlə gedir. Və Şuşalılar Şuşaya qayıdırlar. Həm qrup-qrup gəlirlər, öz doğma şəhərini ziyarət edirlər. Eyni zamanda burada artıq açılmış obyektlərdə Şuşalılar işlə təmin edilir. Beləliklə, biz Şuşanı yenidən dirçəldəcəyik. Əziz dostlar, təxminən 40 il bundan əvvəl bax, bu yerdə atam durmuşdu, mən isə o tərəfdə durmuşdu. Şaxtalı, qarlı havada Vaqifin məqbərəsinin açılışı idi. Ondan sonra ikinci dəfə 82-ci ilin iyul ayında, iyulun 29-unda atamla bərabər ikinci dəfə Şuşaya gəlmişdim. O vaxt Vaqif poeziya günləri keçirilirdi. Bugün isə ikinci dəfə Vaqifin məqbərəsinin açılışını biz qeyd edirik. Vaqif poeziya günləri keçirilərkən atamın 59 yaşı var idi. Bugün mənim 59 yaşım var. Bəziləri hesab edə bilər ki, bu təsadüfdür. Ancaq mən hesab edirəm ki, burada böyük rəmzi məna var. Tarix təkrarlanır. Azərbaycan tarixinin qara səhifəsi artıq arxada qaldı. Və yenidən biz nəfəs almağa başlamışıq. İşğal dövründə bir çoxlarımız həm keçmiş məcburi köçkünlər, həm bütün Azərbaycan xalqı, o cümlədən də mən dəfələrlə fikirləşirdik ki, dünyada ədalət yoxdur. Çünki ədalət olsaydı, biz bu vəziyyətə düşməzdik. Mən də o cümlədən belə fikirdəydim. Ancaq həyat göstərdi ki, ədalət var. Sadəcə olaraq
dözümlü olmak lazımdır, səbirli olmak lazımdır, ədalətə inanmak lazımdır və ədalətə nail olmak için çalışmak lazımdır. Hədəfə doğru getmək lazımdır. Ədaləti bərpa etmək üçün fədakarlıq göstərmək lazımdır. Və bugün biz hamımız ürəyimizdə deyirik və açıq deyirik ki, bəli, ədalət var, ədalət bərpa edildi. Biz bugün Şuşadayıq və bundan sonra Şuşada əbədi yaşayacağıq. Noyabrın 8-də Azərbaycan xalqına Şuşa müjdəsini verərkən demişdim ki, Şuşa artıq azaddır, bu həqiqətdir, biz azad Şuşada yığışmışıq. Demişdim ki, biz Şuşaya qayıtmışıq, bu da həqiqətdir. Festivallar, poeziya günləri, mədəni tədbirlər və bir çox başqa tədbirlər artıq keçirilir və keçiriləcəkdir. Demişdim ki, Şuşanı biz dirçəldəcəyik, bu da baş verir. Biz Şuşanı dirçəldirik. Yaşasın Şuşa, yaşasın Qarabağ, yaşasın Azərbaycan.